Naxçıvanın sabiq Daxili İşlər Naziri General-Leytenant Əhməd Əhmədovun müalicəsi başa çatıb APAN əldə etdiyi xəbərə görə sabiq nazir Naxçıvan Diagnostika Müalicə Mərkəzində 3 aylık müalicədən sonra yenidən cəza çəkmə müəssisəsinə qaytarılıb. Onun vəziyyətinin yaxşı olduğu bildirilir. Qeyd edək ki, 17 il Naxçıvanın Daxili İşlər Naziri olmuş Əhmədov 2020-ci ildə vəzifəsindən azad edilib, həmin il Bakıda saxlanılaraq həbs olunmuşdu. Naxçıvan Muxtar Respublikası Hərbi Məhkəməsinin hökmü ilə Əhməd Əhmədov xüsusilə külli miqdarda mənimsəmə, vəzifə səlahiyyətlərindən sui-istifadə, rüşvət alma və vəzifə səlahiyyətlərini aşma maddələri ilə təqsirli bilinərək 11 il müddətinə azadlıqdan məhrum edilib. Ali Məhkəmə ötən ay Əhməd Əhmədovun kassasiya şikayəti müddətinin uzadılması ilə bağlı müraciətini təmin etməyib.